Salam əziz tələbələr, bugün biz sizlerle zamanlar bölməsinə başlayacağız. Bugünkü videomuzda sadə zamanlardan bəhs edəcəyik. İlk növbədə present simple'dan danışaq, yəni indiki sadə və yaxud da indiki qeyri-müəyyən zaman forması. İndiki qeyri-müəyyən zaman forması feilin müvət formasından to hissəciyinin atılması ilə düzəlir. Yəni, hər hansı bir feili götürsək, məsələn, to play feilindən to hissəciyini atdığımız zaman feil indiki zamanda olur və indiki zamanda şəxsə kəmiyyətə görə dəyişdiyimiz zaman play feili yalnız üçüncü şəxsin təkində s qəbul edəcək. Məsələn, he plays və yaxud da she plays. Əgər feilimizin sonu double s, s, ch, sh, x və yaxud da o hərf birləşmələrindən biri ilə bitərsə, o zaman es əlavə edəcəyik. Məsələn, she watches formasında dəyişəcək. Digər şəxslərdə isə feil heç bir şəkildə qəbul etmir. Olduğu kimi qalır. Məsələn, we play, they watch və s. Cədvəldən də gördüyünüz kimi şəxslər qeyd olunub. Təsdiq forması I go, you go, he, she, it goes, we go, you go, they go. İnkar formasını və sual formasını düzəldərkən biz do və does-dan istifadə edəcəyik. Deməli, do yalnız I, you, we, you, they-də istifadə olunacaq. Does isə üçüncü şəxsin təkində, yəni he, she, it-də istifadə oluna bilər. Üçüncü şəxsin təkində does əlavə etdiyimiz zaman feilin sonundakı s və yaxud da es düşəcək. Məsələn, does he go deyəcəyik, does he goes istifadə edə bilmərik. Bir növ feilin sonundakı s və es-i köməkçi feilə atdığımızı düşünün. Bu şəkildə yadda saxlaya bilərsiniz. Keçək işlədilməsinə. İşlədilməsi ilk növbədə hər bir zamanın özünə məxsus zaman zərfləri var. İndiki sadə zamanında zaman zərfləri burada qeyd olunub. Always, həmişə, often, tez-tez, sometimes, bəzən, seldom, yenə də bəzən nadir hallarda, generally, ümumiyyətlə, rarely, nadir hallarda, regularly, müntəzəm olaraq, daily, gündəlik və s. Bu zaman zərflərini gördüyümüz zaman biz indiki sadə zamanı istifadə edə bilərik. Məsələn, burada bir neçə nümunə də görürük. Samir often plays football. Samir üçüncü şəxsin təki olduğuna görə he ilə əvəzləyə bildiyimiz üçün feil yenə üçüncü şəxsin təkində olduğuna görə s qəbul edəcək. Samir plays. Amma burada iki nəfər olsaydı, məsələn, Samir and Samir, artıq burada biz play istifadə edərik. Çünki Samir and Famil they olaraq əvəz oluna bilər. Daha sonra zaman zərflərindən əlavə biz indiki sadə zamanı adət halını almış hərəkətləri göstərərkən istifadə edirik. Adət halını almış hərəkət nə deməkdir? Yəni, hər gün və yaxud da hər həftə icra etdiyimiz hərəkətləri göstəririk. Məsələn, ən sadə formasından hər gün, məsələn, işə getməyimiz, I go to work every day, we go to school every day, bunlar indiki sadə zamanı, yəni təkrarlanan hərəkəti göstərir. Məsələn, burada nümunə kimi qeyd edə bilərik, cümlə yazaq. They go for a walk every Sunday. Onlar hər bazar günü gəzməyə gedirlər. Bu təkrarlanan hərəkətdir. Yenə də zaman zərfi cümlədə var, every ilə olan zaman zərfləri indiki sadə zamana aid edilir. Adətən, təbii ki, istisna hallarımız var. Biz keçmiş sadə zamanı da qeyd etdiyimiz zaman bunlardan danışacağıq.
They go for a walk every Sunday. Bu tekrarlanan, yani adet halini almış hareketti artık. Her gün, her pazar günü onlar gezmeye gelir. Daha sonra demeli təbiət reallıqlarının faktlarını gösterdiğimiz zaman biz indiki sadə zamandan istifadə edərik. Yer günəş ətrafında fırlanır. The earth moves around the sun. Burada earth üçüncü şəxsin təkində olduğu üçün move fiili es qəbul edib. Yaxud da su 100 dərəcədə qaynayır. Yəni bu təbiət reallığıdır. Water boils at 100 Celsius degree. Yine water üçüncü şəxsin təkində olduğu üçün boil fiili es qəbul edir. Bundan əlavə biz atalar sözlərini də indiki sadə zamanda verərik. Məsələn, burada qeyd edeyim. Tutaq ki, bir atalar sözü yazaq. East or west. Home is best. Hərfi tərcümədə şərq və yaxud da qərb ev daha yaxşıdır. Amma Azərbaycan dilində atalar sözlərindən gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı deməkdir. Burada yəni gördüyümüz kimi indiki sadə zamanda to be forması istifadə olunur. Sonra və yaxud da bir dənə nümunə deyə bilərik ki, everything is good in its time. Hər şey öz vaxtında, zamanında gözəldir. Sonra keçək digər işlənmə bir forması. Burada üçüncü punktda gördüyünüz icrası cədvəl və yaxud da qrafik üzrə olan gələcəkdə planlaşdırılmış hərəkətlər indiki sadə zamanda verilir. Bu nə deməkdir? Yəni icrası cədvəl üzrə dediyimiz zaman hər hansı bir qatarın yola düşmə, gəlmə saatı, təyyarənin uçuş və yaxud da eniş saatı, imtahanın başlama saatını biz indiki sadə zamanda istifadə edəcəyik. Məsələn, your exam nümunəmizdə görürsünüz. Your exam starts at 8 o'clock tomorrow. Tomorrow zaman zərfi bizi çaşdırmasın. Tomorrow gələcək zamana aiddir. Bizim də qaydamızda belə bir cümlə keçir ki, icrası cədvəl qrafik üzrə olan gələcəkdə edilməsi planlaşdırılmış hərəkətdir. Amma qrafik üzrə olduğuna görə biz bunu indiki sadə zamanda verəcəyik. İmtahan sabah saat 8-də başlayır. Və yaxud da the train leaves 4 at 7 a.m. Qatar saat 7-də yola düşür bu formada. Biz indiki sadə zamanı zaman və şərt budaq cümlələrində də istifadə edə bilərik. Bunu xüsusi qeyd eləmişəm. Ən sonda 3 zaman formasını da qeyd etdikdən sonra uzlaşmaları qeyd edəcəm. Bu zaman formaları arasında uzlaşmalar necə olur? O zaman bu mövzuya yenidən qayıdacağım. Demək, keçək past simple tense, keçmiş sadə zaman və yaxud da keçmiş qeyri-müəyyən zaman forması. Keçmiş zamanın to be, yəni keçmiş zamanda was olur. Bunu biz əvvəlki dərslərimizdə də qeyd eləmişik. Was were to be-nin keçmiş zaman formasıdır. Demək, feilləri biz yenə də böləcəyik. Burada to be qaydasız feildir təbii ki. Feilləri biz böləcəyik iki yerə, qaydalı feillər və qaydasız feillər. Qaydalı feillərin keçmiş zaman formasını düzəldərkən biz feilin sonuna ed əlavə edəcəyik. Məsələn, visit, visited, played, play, played. Qaydasız feillər isə kökdən dəyişəcək və bu bizim kitablarımızda, bütün ingilis dili kitablarında qeyd olunur bu cədvəl. Məsələn, see dəyişərək olur saw keçmiş zamanda. Go olur went. Məsələn, to be özü də qaydasız feildir, olur was və yaxud da were. Speak olur spoke və s. Keçmiş sadə zamanda feil şəxsə kəmiyyətə görə dəyişmir, yəni təki cəmi olmur. Bütün şəxslərdə bir forma istifadə olunur. Məsələn, I went, he went, he, she, it went və yaxud da we, you, they went. Hamısında eyni formanı saxlayırıq. Sual və inkarını düzəldərkən isə artıq did-dən istifadə edəcəyik. İndiki sadə zamanda do və does-dan istifadə etdiyimiz kimi burada da do-nun keçmiş zaman forması did-dən istifadə edəcəyik. I went, mən getdim,
İnkar forması I didn't go olacaq. Fiil sual ve inkarda əvvəlki lüğət formasına qayıdacaq. Yəni went isə qayıdıb olub go. Məsələn, I saw'dusa I didn't see olacaq. Qayıdacaq əvvəlki lüğət formasına. Keçmiş sadə zamanın işlənməsinə. Keçmiş sadə zaman təbii ki, keçmişdə qeyri-müəyyən bir vaxtda baş verən hərəkəti ifadə eləyir. Zaman zərfləri yesterday, dünən, the day before yesterday, dünən yox, sıra gün. Last week, last month, last year, keçən həftə, keçən ay, keçən il və s. Ago, əvvəl, 2 days, 2 years ago, 2 il əvvəl, 2 days ago, 2 gün əvvəl, 2 minutes ago. Yenə də 2 dəqiqə əvvəl keçmiş sadə zaman zərfi olur. Once upon a time və yaxud da hər hansı bir keçmişdə ili nəzərdə tuta bilərik. In my childhood, mənim uşaqlığımda və bu kimi keçmişi nəzərdə tutan ifadələrdən istifadə edə bilərik. Daha sonra keçmiş zamanı biz keçmişdə ardıcıl baş verən hərəkətləri göstərərkən istifadə edirik. Məsələn, I got up, mən yuxudan durdum. Washed, yuyundum. Dressed, geyindim. Had my breakfast, səhər yeməyimi yedim. And went to school və məktəbə getdim. Hamısı bir-birinin ardınca baş verdiyinə görə biz bunların hamısını keçmiş sadə zamanda istifadə edəcəyik. Daha sonra bayaq indiki sadə zamanda vurguladığım every day, every weekend, every ilə olan və yaxud da always, often kimi zaman zərflərini biz keçmişdə adət halını almış hərəkətləri göstərmək üçün də istifadə edərik. He visited his parents every weekend. O hər həftə valideynlərə baş çəkirdi kimi istifadə olunur. Təbii ki, testlərdə bu formada biz istifadə etmərik. Sizə orada keçmişi ifadə edən hər hansı bir göstərici olacaq ki, ona əsasən keçmiş sadə zamanı götürəcəksiniz. Daha sonra keçək used to ifadəsinə. Used to nədir? Used to da keçmiş sadə zamanı ifadə edir. Keçmişdə baş verən, lakin hal-hazırda davam etməyən hərəkətləri göstərir. Yəni, keçmişdə biz o hərəkətləri icra etmişik. Amma hal-hazırda biz o hərəkətləri etmirik. Məsələn, he used to smoke in his youth. Used to-dan sonra fe'li sadə formada yazıram, heç bir şəkilçi artırmayacağım. Burada keçmiş zamanı ifadə edir bizə used to. O gəncliyində siqaret çəkərdi. Sual və inkarını yaradarkən yenə did-dən istifadə edəcəm, used fe'lindəki id-ni atacağım. Did he used to smoke? He didn't used to smoke formasında. Belə, daha sonra keçək gələcək sadə zamana. Gələcək sadə zaman çox rahat zamanlardan biridir, çox asandır. Biz burada feillərin gələcək zamanını düzəldərkən shall və will-dən istifadə edəcəyik. Məsələn, mən gedəcəm, I shall go, you will go. Yalnız shall-i biz istifadə eləyə bilərik I və we-də. Qalan heç bir şəxsdə shall istifadə oluna bilməz. Will-i isə bütün şəxslərdə istifadə edə bilərik. Yəni, biz I-da da will istifadə eləyə bilərik, we-də də will istifadə eləyə bilərik. Bu yanlış sayılmır. Həm shall, həm will istifadə olunan demək shall, I və we-də, will isə bütün zaman formalarında istifadə oluna bilər. Sual və inkarını düzəldərkən isə shall-i cümlə, məsələn, sual formasını düzəldərkən shall-i cümləni və yaxud da will-i cümlənin əvvəlinə keçirdəcəyik. I shall go-dusa olacaq shall I go. You will go-dusa olacaq will you go şəklində. İnkar formasında isə shall və will-dən sonra not hissəciyi artıracağıq. Sadəcə olaraq shall və will-in inkarında qısaltmalar biraz fərqli olur. Will not-un qısaltması olacaq won't. Shall not-un qısaltması isə olacaq shan't formasında. Və onu da vurğulayım ki, müasir ingilis dilində artıq biz shall not-dan və yaxud da shall-dən istifadə etmirik. Bütün şəxslərdə will-i istifadə edirik. Bu yanlış sayılır.
keçə işlənmə qaydasına ilk növbədə zaman zərflərini qeyd edək ki, tomorrow sabah deməkdir, the day after tomorrow sabah yox birisi gün, soon tezliklə, next day növbəti gün, next week növbəti həftə, in a week, in 2 days, iki gün, iki həftə ərzində, iki gün ərzində kimi istifadə edirik. Daha sonra məsələn, after 2 days əvəzinə, after 2 days də indiki gələcək zaman zərfidir. After 2 days əvəzinə, 2 days later də demək olar. Demək, bu zaman zərflərini gördüyünüz zaman rahat şəkildə gələcək sadə zamanı variantlarda seçə bilərsiniz. Bundan əlavə, bəzi feillər var ki, ingilis dilində sırf məzmun olaraq özündən sonra gələcək zaman istəyir. Məsələn, expect, gözləmək, believe, inanmaq, hope, ümid etmək, think, düşünmək və s. I think everything will be okay. Mən düşünürəm ki, hər şey yaxşı olacaq şəklində. Yəni, hərəkət gələcək məzmunlu olduğuna görə gələcək sadə zaman istifadə olunur. Bundan əlavə bizdə to be going to ifadəsi var ki, gələcək məzmunlu bir ifadədir, ancaq əcək kimi tərcümə olunur. Sadəcə will-dən fərqi ondadır ki, bu planlaşdırılmış və proqnozlaşdırılmış hərəkət. Yəni, hər hansı bir hərəkətdən öncədən proqnoz verdiyimiz zaman və yaxud da planlaşdırdığımız zaman biz to be going to-dan istifadə edə bilərik. Məsələn, o xaricdə təhsil alacaq, yəni artıq planlaşdırıb, imtihanını da verib və bilir ki, artıq o xaricdə təhsil alacaq, she is going to study abroad. Və yaxud da proqnozlaşdırılmış hərəkət, yəni qabaqcadan proqnoz vermək dedikdə bunu nəzərdə tuturuq ki, məsələn, there are many dark clouds, çoxlu qara buludlar var. Yağış yağacaq. Yəni artıq proqnoz verirəm. It is going to rain şəklində istifadə edəcək. Belə, bu da indiki sadə zaman, gələcək sadə zaman, üzr istəyirəm. Daha sonra bizdə var keçmişə nəzərən gələcək sadə zaman. Keçmişə nəzərən gələcək sadə zaman dediyimiz zaman biz will-in və shall-in keçmiş zaman formasından danışacağıq. Yəni, will-in keçmiş zaman forması olacaq. Buradan qeyd edeyim, daha sonra silərik. Demək, keçmişə nəzərən gələcək sadə zaman, future simple in the past, olacaq will keçmiş zamanda olur would, shall olur should. Eyni şəkildə, yəni necə ki bayaq will-in, shall-in düzəlmə qaydasını demişdik, qeyd eləmişdik, eyni şeyləri would, should üçün də deyə bilərik. Sadəcə biz bu would, should birləşməsini, yəni keçmişə nəzərən gələcək sadə zamanı yalnız keçmiş zamanla uzlaşmada istifadə eləyərik. Məsələn, deyirəm ki, o söz verdi ki, zamanında gələcək. He promised that, artıq mən burada he will come deyə bilmərəm. Çünki indiki sadə zaman, keçmiş sadə zamanla uzlaşmır. Ona görə keçmiş sadə zamanla uzlaşdırmaqdan ötürü will əvəzinə yazacağım would. He promised that he would come in time şəklində. Will come istifadə edə bilmərik bu formada. Demək, bu bizim 4 dənə sadə zamanlarımızdır. 4 sadə zaman arasında uzlaşmalar necə olur? Belə qeyd edim ki, burada yazmışam aşağıda. İndiki sadə zaman, indiki sadə zamanla uzlaşır. Gələcək sadə zaman, indiki sadə zamanla uzlaşar. Keçmiş sadə, keçmiş sadə zamanla, keçmişə nəzərən gələcək zamanda yenə də keçmiş zamanla uzlaşar. Nə deməkdir bu? Məsələn, zaman və şərt budaq cümləsi bayaq qeyd etdiyimiz. Zaman və şərt budaq cümləsini düzəldərkən müəyyən bağlayıcılardan istifadə edirik və bu bağlayıcılarda uzlaşmalar bu şəkildə olacaq. Adətən bu bağlayıcılardan sonra, yəni əgər cümlənin başında gəlirsə, variantlarda birinci tərəfə düşəcək, cümlənin ortasında gəlirsə, variantların ikinci tərəfinə düşəcək. Bu bağlayıcılardan sonra yalnız
İndiki sadə və keçmiş sadə zaman istifadə oluna bilər. Dörd zaman uzlaşmasından söhbət gedir təbii ki, digər zaman formalarını keçdiyimizdə orada da yeni uzlaşmaları qeyd edəcəyik. Adətən sadə zamanlardan indiki sadə və keçmiş sadəni istifadə eləyəcəyik. Gələcək sadə zaman və keçmişə nəzərən gələcək sadə zaman bu bağlayıcılardan sonra şərt və zaman mudaq cümləsində istifadə oluna bilməz. Məsələn, burada cümlələrimiz var idi. Deyirəm ki, dediyimiz uzlaşmalara əsasən baxaq. Call me as soon as you come. Gələn kimi mənə zəng et. Yəni, bu bağlayıcılardan sonra dediyimiz zaman, burada ortada qeyd olunub bağlayıcı, bu hissədə siz gələcək sadə zamanı verə bilmərsiniz. Məsələn, call me as soon as you will come deyə bilmərik. As soon as you come. Amma bağlayıcıdan əvvəldə gələcək sadə zaman istifadə etmək olar. When she comes, o gələndə mənə hər şeyi deyəcək. She will tell me everything. When-dən sonraki hissədə zamanım oldu indiki sadə, digər tərəfdə oldu gələcək sadə. Demək, indiki sadə zamanla indiki sadə zaman uzlaşar və yaxud da gələcək sadə zamanı uzlaşdıra bilər. Daha sonra yenidən, məsələn, indiki sadə və gələcək sadə zaman uzlaşması, if she comes earlier, o vaxtında, yəni o tez gəlsə, she will meet all of them at the party. Hər kəsi, yəni partidə görə biləcək. Vaxtında gəlsə, hər kəsi görə biləcək. İndiki sadə zaman uzlaşdı, gələcək sadə zamanı. Daha sonra keçmiş sadə zaman, keçmiş sadə zaman özü ilə uzlaşa bilər və yaxud da keçmişə nəzərən gələcək sadə zamanla. Məsələn, Fidan gələndə, o gələndə mənə zəng etdi. Fidan zəng etdi mənə gələndə. Fidan called me when she came. Gələndə mənə zəng etdi. Və yaxud da sən mənə kömək etsəydin, imtahandan keçərdim. If you helped me, keçmiş sadə zaman verdiyimə görə, I would pass the exam. Keçmiş sadə zaman olduğuna görə artıq keçmiş sadə zamanı uzlaşdırmalıyam. Keçmişə nəzərən gələcək sadə zamanı. Yəni, indiki ilə və yaxud da gələcək sadə ilə, keçmiş-keçmişlə və yaxud da keçmişə nəzərən gələcək sadə zamanla uzlaşar. İndi isə gəlin sizlərlə bir neçə nümunə testlərə baxaq və onların üzərində izah edək. Məsələn, gəlin baxaq. Birinci testdə. Birinci testimizdə when bağlayıcısı var və baxıram ki, when-dən sonra qeyd etdiyimiz kimi gələcək sadə zaman istifadə oluna bilməz. Eyni zamanda bitmiş zamanları keçdiyimiz zaman deyəcək ki, when-dən sonra bitmiş zamanda istifadə oluna bilməz. Demək, biz gələcək və bitmiş zamanları when-dən sonra istifadə edə bilmərik. Bizdə qaldı iki variant, enters və entered. Biri gələcək sadə zaman, biri isə keçmiş sadə zaman. Qayıdıram cümləyə. Cümlənin ikinci tərəfində mənə kömək üçün bir zaman verilib. He'll see your presence. He'll see, yəni bu iki L, willing, shalling satmasıdır. Gələcək sadə zamandır. Gələcək sadə zaman, keçmiş sadə zamanla uzlaşa bilmədiyi üçün cavabımız olacaq B-bəndir. Demək, indiki sadə zaman uzlaşır, gələcək sadə zamanla. Daha sonra eyni tipli elə ikinci testimizdə eyni onunla bağlıdır. Birinci testimizlə eynidir. When-dən sonra yenə gələcək zaman istifadə edə bilmərik. Bitmiş zamanlar qeyd elədik ki, istifadə oluna bilməz. Qalır keçmiş sadə zaman və gələcək sadə zaman. Yenə baxırıq cümləmizdə gələcək sadə zaman var. Gələcək sadə zaman indiki sadə zamanla uzlaşa bilir. Bu zaman cavabımız olacaq Y-bəndi. Daha sonra baxaq 14-cü testə. 14-cü testimizdə zaman zərfləri qeyd olunub. Birinci cümləmizdə usually zaman zərfi var. İkinci cümləmizdə isə yesterday. Usually indiki sadə zaman zərfi olduğu üçün adət halına almış hərəkəti göstərir. İstifadə edəcəyik has
Yesterday isə həzin keçmiş zaman forması had. Yəni cavabımız olacaq D bəndi. Konkret zaman zərflərinə əsasən istifadə edirik. Bir neçə testə də baxaq. Məsələn, 16-cı test sadə testlərdən biridir. Yesterday keçmiş sadə zaman zərfidir və sual formasıdır. Keçmiş sadə zamanın sual formasını da biz qeyd elədik ki, did ilə düzəldirik və cavabımız elə A bəndi olacaq. Sonra baxaq 9-cu testdə. 9-cu testdə yenə when bağlayıcısı var. When bağlayıcısından sonra, yəni cümlədə baxırıq ki, when-dən əvvəl verilib gələcək sadə zaman. Gələcək sadə zamanla bayaq qeyd etdiyimiz kimi indiki sadə zaman uzlaşır. Burada indiki sadə zamanda yalnız bir variant var, is sign. Sadəcə bu məhçul növdə olduğu üçün to be və participle to-dan istifadə olunub. The agreement is signed, yəni razılaşma imzalanıb. Ona görə məhçul növ istifadə olunub. Sonra davam edək. Məsələn, gəlin baxaq. 35-ci testdə. 35-ci testdə if bağlayıcısıdır. Şərt budaq cümləsidir. Yenə baxıram ki, if-dən sonra bu şəkildə də istifadə edə bilərəm ki, if-dən sonra gələcək zaman istifadə olunmur, bitmiş zaman istifadə olunmur. Bu şəkildə variantları çıxdığım zaman cavab D bəndi ortaya çıxır. Və yaxud da baxıram cümləyə. Cümlədə if-dən əvvəl gələcək sadə zaman verilib. Will be delayed. Will gələcək sadə zamanın köməkçi feilidir. Gələcək sadə zamanda indiki sadə zamanla uzlaşır və cavab D-ni yenə də götürə bilərəm. Yəni iki formada da testə yanaşmaq mümkündür.